Gəncədə narkotik satan və alan şəxslər saxlanılıb. Baş narkotiklərlə mübarizə idarəsinə bilavasitə tabe olan Qərb bölməsi üzrə regional şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində qanunsuiz narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Gəncə şəhər sakini Məmməd Zeynalov saxlanılaraq şöbəyə gətirilib. Onun üzərinə baxış keçirilən zaman narkotik maddə olan heroin aşkar edilərək götürülüb. Dindirilmə zamanı Məmməd Zeynalov narkotik maddəni Gəncə şəhər sakini Qoxmaz adlı şəxsdən 50 manat aldığını bildirib. Dometdən istintaq əməliyyatı tədbirləri nəticəsində satış məqsədilə qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilindən Gəncə şəhər sakini Əvəllilər də eyni cinayət əməllərinə görə məhkum olunmuş Qorxmaz Məmmədovda saxlanılıb. Onun evinə baxış keçirilən zaman oradan müxtəlif çəkidə heroin, marixuana və metodon aşkar edilərək götürülüb. Saxlanan şəxslər maddə sübutlarla birlikdə istintaqa təhvil verilib. Araşdırmalar davam etdirilir.